TLS Həri izləyirsiniz, əziz tamaşaçılar. Bu dəqiqələrdə çox üzücü bir xəbər aldıq. Tanınmış ilahiyyatçı, Qafqaz Müsəlmanları İdarəsinin nümayəndəsi Hacı Şahin Həsənli vəfat edib. Bu barədə onun rəsmi səhifəsində məlumat verilib və bildirilib ki, Hacı Şahin Sərsat 5 radələrində Yasamal rayonunda yerləşən evində ürək tutmasından dünyasını dəyişib. Bugün dəfn ediləcək. Allahdan ona rəhmət, yaxınlarına isə səbir diləyirik.